Hər vaxtınız xeyir olsun. Bugün möhtəşəm görünüşlü süfrələrinizi bəzəyəcək dadlı salat resepti paylaşacağım. Salat üçün lazım olan bizə 5 ədəd bişmiş yumurta, 2 ədəd kartof, 2 ədəd yer kökü, 2 ədəd xiyar turşusu, 100 qram toyuğun sinə əti. Yer kökünü rəndədən keçirdirik. Eyni ilə kartofu da rəndədən keçirdirik. Yumurtanın ağını isə rəndənin xırda gözündən keçirdirik. Xiyar turşusunu da rəndədən keçirdirik. Toyuq ətini xırda-xırda doğrayırıq. Yumurtanın ağının üzərinə duz əlavə edirik. Bir xörək qaşığı mayonez. Bunları yaxşıca qarışdırırıq. Salata forma vermək üçün belə bir qabdan istifadə edirəm. Qabın hər tərəfini streç paketlə örtürük. Qaba öncə yumurtanın ağını əlavə edirik. Yumurtanın ağını hər tərəfi eyni olması üçün düzləşdiririk. Yer kökünün üzərinə yumurtanın sarısını əlavə edirik. Duz əlavə edib bir xörək qaşığı mayonezlə qarışdırırıq. Yumurtanın üzərinə yer kökü qarışımını əlavə edirik. Ətin üzərinə xiyar turşusunu əlavə edirik. Duz əlavə etməyəcəm turşu olduğu üçün bir xörək qaşığı mayonezlə bunları qarışdırırıq. Yer kökünün üzərinə isə bunları əlavə edib, yenə də hər tərəfini eyni olması üçün düzləşdiririk. Sonuncu qat isə kartofdur. Kartofu əlavə edirik. Kartofu da düzləşdirdikdən sonra üzərinə mayonez çəkirik. Üzərini yenə də streç paketlə örtüb, soyuducuya qoyub, 3 saat, 4 saat soyuducuda gözlədirik. Mən 4 saat soyuducuda gözlətdim. 4 saat gözlətdikdən sonra qabı tərs tərəfinə çevirib, qabdan çıxardırıq. Üzərini zövqə görə bəzəyə bilərsiniz. Mən şirin biber, üzümlə bəzəyirəm. Salat hazır olduqdan sonra kəsib servis edirik. 4 gün şəkildə dilimləyə bilərsiniz. Çox dadlı bir salat olur. Əlinizin altındakı ərzaqlarla rahat şəkildə hazırlaya bilərsiniz. Asanlıqla hazırlanan bir salatdır. Dadı isə mükəmməldir. Bəyəndiyisəniz siz də hazırlayın. Hazırlayacaq olanlara öncədən müş olsun. Bəyən düyməsini basaraq kanalıma dəstək olmağı unutmayın. Sağ olun.